Hər vaxtınız xeyr, Real intervyudasınız. Azərbaycan kinosunun görkəmli nümayəndəsi, xalq artisti, kino rejissor Eldar Quliyevin yaradıcılığından danışacağıq. Dünən dünyasını dəyişən xalq artisti son müsahibəsini də elə Real Təhlil İnformasiya Mərkəzinə vermişdi. Həmin müsahibənin müəllifi Realın əməkdaşı Eldar Quliyevinin yaradıcılığına yaxından bələd olan Kamran Qasimovdur. İndi Kamranla birlikdə böyük rejissor Eldar Quliyevin yaradıcılığına birgə nəzər salacağıq. Xoş gördük Kamran. Hoş gəlmisiniz. Eee, Cavanan son müsahibəsini sənə vermişdi. Nəzərə alaq ki, son illər Eldar Quliyev ümumiyyətlə heç yerdə görünmürdü, müsahibə vermirdi. Necə oldu ki, sənə müsahibə verdi? Bunun bir tarixçəsi varmı? E, tarixçəsi budur ki, son vaxtlar Eldar müəllim e, səhhəti ilə əlaqədar olaraq ümumiyyətlə efirlərdə çox az az görünürdü və e, hətta yay aylarında mənim yadımdadır ki, düzdür, balaca bir onun müsahibəsi yerləşdirilmişdi deyib studiyasının e, demək e, rebrendinqi RF-sində, çünki Debut studiyasının rəhbəri yaradçı sədrlər müəllim olmuşdu, uzun, il uzun illər. Orada bolaca bir onun shotqatı var idi, amma son aylarda, ümumiyyətlə son bu 1 ildə onun müsahibələri ümumiyyətlə olmuyub. Mən bir neçə dəfə ondan müsahibə almaq üçün cəhd etdim, amma cəhdlər həmişə boşa çıxırdı. Və səbəb də yenə də deyirəm, həmişə deyirdi ki, mən artıq dediklərimi demişəm üstəlik səhhəti yol vermirdi onun. Yəni ki, həmişə belə bir səhhəti dağa qədər bir problem yaşayırdı. Amma, eee, yanvar ayında, yanvar ayının hardasa ə, bayramdan sonra mən ona zəng elədim səhər-səhər və dedim ki, Eldar müəllim, mən, eee, hər halda israrlıyam, çünki sizin 80 illik yubileyiniz yaxınlaşır. Təxminən ə, 10 gündən sonra sizin yubileyiniz olacaq. Gəlin bu müsahibəni çəkək fikirləşdi, indiyə qədər də yadımdadı və dedi ki, yaxşı, gəlin. Amma inanın ki, son ana qədər mən, məndə bir inamsızlıq var idi, çünki həmişə belə olmuşdu və sonra məlum olmuşdu ki, ə, yəni yenə deyirəm, problemlər var, vaxt məsələsi, hal səhhəti filan. Və bu müsahibə alındı. Və mənə dedi ki, çəkiliş başlamazdan öncə Mən ümumiyyətlə heç kəsə müsahibə vermirdim, amma e, sənə söz vermişdim və səni tanıyıram, ona görə artıq e, bu qaçılmaz oldu. Rusça dedi, nizbeşnı bu. Bərisiz ümumiyyətlə bu müsahibənin bir özəlliyi var. Eldar Quliyev bu müsahibədə heç vaxt bəlkə də demədiyi e, fikirləri dedi. Etiraflar elədir. O etiraflar hamısı o müsahibədə var. İki hissəli bir müsahibədir. Hərəsi 21 dəqiqəlik, hətta biz ona xüsusi bir layihə kimi ə qeyd elədik. Ən vacib müsahibə, ən vacib müsahibə Eldar Məəmmənin 1971-ci ildə çəkdiyi Eyin adlı filmin filmdən götürülüb. Yəni bu müsahibədə faktiki olaraq Azərbaycan kinolusunun bir xənaməsi var. 60-cı illərin sonundan ə, son dövrümüzə qədər. Və onu da deyim ki, Eldar Quliyevin bu müsahibəsi həm də ona görə yadda qaldı ki, bəli, bu müsahibədən sonra biz artıq onun səhətində doğrudan da çox təəssüf ki, pisləşmələrin müşahidə etdik və əlbəttə ümid var idi ki, yəni ə, hər halda həkimlər əllərindən gələni edirdilər ki, o sağlam olsun, yenidən normal həyata qayıda bilsin. Amma mən o müsahibəni götürdüyümə görəz sonuncu müsahibəni. Mən elə bir ki, Azərbaycan kinosu, Azərbaycan kino sənətiması qarşısında özümü bir necə deyim, axır yükdən xilas etmiş oluram, qismən də olsa. Çünki Eldar Quliyev, yəni Azərbaycan kinosunun Nə girişdır o. Birsiz, e, ona görə ki, Eldar Quliyevin filmləri bir nəsil yetişdirib. Baxın, 60-cı illərin sonundan götürsək, 69-cu ildən bu yana 70-ci illər, 80-ci illər, 90-cı illər, 2000-lərin əvvəlləri və bax burada da Babək filmindən fraqmentlər gedir. Bu filmə baxmayan Azərbaycanlı yoxdur ümumiyyətlə. Əlbəttə indi biz bilirik ki onun pasportu Birjanub şəhərində filmi idi. Bəli, danışacağıq ondan təbiq ki. Danışacağıq, bəli. Ümumiyyətlə Azərbaycan mədəniyyəti üçün Eldar Quliyev kimi idi. Bilirsiniz, Azərbaycan mədəniyyəti üçün Eldar Quliyev kimi nəhəng adlar çox azdı. Niyə görə? Artıq biz çox təəssüf ki itiririk öz dəyərlərimizi ildən ilə. Yəni bu insanların artıq nəsil dəyişməsi baş verir. İnsanlar dünyadan köçür, amma onların əməlləri, onların gördüyü işlər qalır. Eldar Quliyev Azərbaycan mədəniyyəti üçün bir dəyər idi, bir sütun idi. Məsələn, dünya kinosunda, məsələn, ki, İtaliya kinosunda Antonioni, Fellini necə sütun idisə, Eldar Quliyev də həmin və o qəbildən olan insanların, rejissorların bir davamçısı idi. Ümid edirəm, bilirsiz, az rejissorlar var ki, onlar bütün janrlarda işləyə bilsinlər. Eldar Quliyev Demir olarlar ki, bütün janrlarda işləyib. Müharibə janrında, Hı -hı. melodram janrında, ə, dram janrında, yəni Eldar Quliyevin düşüncəsi, bilirsiniz, o ə, hər bir rejisora xas olmayan xüsusiyyətdir. Mən indi demirəm ki, təbii ki, rejissorun yaradıcılığı ə, yenə də deyirəm ki, heç də həmişə hamar olmur. Hansısa filmlər uğur qazanır, hansısa filmlər uğur qazanmıya bilər. Çünki bu kollektiv sənətdir. Burada hər şey bir nəfərin üzərində deyil. Amma buna baxmayaraq Eldar Quliyev Azərbaycan mədəniyyətində zəruri olan bütün mövzulara toxundu. Azərbaycan tarixinin ən ə, parlaq dövrlərinin, müəyyən o, Sovet dövrünün təbii ki, qadağaları çərçivəsində də olsa, onlara toxuna bildi, onları göstərə bildi. Yəni Eldar Quliyev Azərbaycan mədəniyyətinin yenə də təkrarlayırıram ki, yəni əvəz olunmaz bir rejisoru idi. Birsiz niyə? Çünki Zaman düzü dəyişir, indi tamamilə başqa trendlər meydana çıxır, kino sənətində müasərləşir. Amma Eldar Quliyevin o illərdə, 60-cı illərin sonu, 70-ci illərdə Azərbaycan kinosuna verdiyi nəfəs, o həmin dövrün elə birinki, bax bu gün biz ki, Navqa olarından rastlaşırıq, yeni nə bilim həyatımıza yeni ə, işlər daxil olur, yeni trendlər daxil olur. Elə birinki həmin dövrdə də insanlar təsəvvür eləyin ki, kinoteatra gedib Eldar Quliyevin filmlərinə baxmaq istəyirdilər. Necə ki bu gün biz sosial şəbəkələrdə həmsa e, materiallara baxırıq, o böyük bir baxış toplanır. Eldar Quliyevin də filmləri həmin illərdə kinoteatr, Azərbaycan kinoteatrlarında çox populyar idi və bundan da savayı Eldar Quliyev Azərbaycan mədəniyyətinin, Azərbaycan milli kinosunu milli mədəniyyətə çevirə bildi. Hər rejissor milli kinonu mədəniyyətə çevirə bilmir, milli mədəniyyətə çevirə bilmir. Əli. Eldar Quliyev bunu bacardı və ə qarşıya qoyulan məqsəd, özünün peşəkarluq prinsipləri və əlbəttə ki, ə, azad düşüncə tərzi. E, necə düşünürsüz? Ümid edirəm bu gün biz indiki cəmiyyətdə onun filmlərini təbliğ edə bilərik mi? Milletərincə. Bilirsiniz, təbliğ deyəndə ki, baxın, ə, əslində onun filmləri özü özlüyündə populyardır. Məsələn, mən indi qeyd edirəm Barbek filmini. Də Bir canlı şəhərində filmi onun ilk filmi olub 1969-cu ildə və Bu ıı, film ümumiyyətlə nəyi göstərirdi? Yəni Sovet dövrünün ən o, belə deyək də, qadağalar olan, olan bir ıı, mərhələsi, baxmayaraq ki, düzdür, 60-cı illərdə yumşalmalar var idi, 60-cı illər nəsli gəlmişdi. Amma yenə də bu Sovet dövləti idi və hər şey Moskvanın əlində idi və bu ərafədə bir canlıb şəhərində film ekrana çıxır və məlum olur ki, heç bir Sovet dövlətinin, Sovet dövlətinin heç bir qanunlarına tabe olmayan bir məhəllə var və bu məhəllədə insanların öz əqidəsi, öz düşüncəsi üzərində formalaşan bir cəmiyyət var, öz qanunları var və bu qanunlarda hətta orada milisioner o biraz da var. Hətta o milis işçisi də ona təsir eləyə bilmir. Baxmayaraq ki, sonda yenə də hər şey dövlət məhkəməsinə gəlir, çıxır, orada mənfəətinə baxmırsa da. Amma bu məhəllənin öz qanunları var və bu məhəllə özü özünü bax buc bir idarə eləyir. Yəni bu onu sübut eləyirdi ki, Eldar Quliyev azad düşüncə məllifi idi əslində. Milli düşüncə yaradırdı və ə, siz sizin sualınıza cavab olaraq onu deyə bilərəm ki, Eldar Quliyevin filmlərini biz ə, təbliğ edirik, amma bu kifayət deyil. Eldar Quliyevin filmlərini mən düşünürəm ki, Bilirsiniz, necə ki məsələn bu gün dünyada klassika, klassik filmlər təbliğ olunur müxtəlif şəbəkələrdə, müxtəlif ə, belə deyək ə, platformalarda və sair. Bax bu təbliğat getməlidir. Çünki biz yeniləyəcəyəm atırıq, bu çox gözəl bir haldır. Amma bizim bir keçmişimiz də var axı. Biz sadəcə necə deyim, kino sənətinə belə gəlməmişik. Bizim Azərbaycan kinosunun elə nümunələri var ki, o nümunələr yeni nəsillərə təbliğ olunmadı. Məsəl üçün Dəli. zaman ötdükcə Yeni gələn nəsil ola bilər ki, heç bir can uş şairində filmlə baxmasın. Ola bilər ki, heç Babəkə də baxmasın. Bu təbii idi. Amma bu təbliğat elə getməlidir ki, yəni insanlar bilməlidir ki, bizim Sovet dövrün, biz Sovet dövründə bu yolu keçmişik. Axı hər bir film əslində öz ta dövrünün tarixi, o zaman kəsiyi var. O dövrün əslində güzgüsüdür. Və son olaraq onu da münütlə e, şəklində qeyd etməliyəm ki, Eldar Quliyevin e, məs filmləri məsəl üçün bu gün bu gün təkcə mədəniyyət nazirinin də oradan da çox böyük bir ə, yenilənmələr gedir. Kino sahəsində islahatlar başlayıb. Bu PR təbliğat çıxında öz təsirini göstərir. Amma bu filmlərin bir canlı bu şəhərləndənin sonra ə, elə babaki biz götürəyik. Ondan sonra onun çox, məsələn, filmləri var ki, Həli, çox tanışdır. Məsələn, Nə gözəldir bu dünya filmi ə, əslində o qədər də tanış bir film deyil dünyaya, yəni ki, Azərbaycan tamaşaçısına. Amma ə, bu filmi məsəl üçün göstərmək lazım idi ki, 90-cı illərin çətinliklərində insanlar necə mübarizə aparırdılar və o çıxış yollarını necə axtarırdılar. Yaxud onun ondan sonraki bu son illərdə çəkdikləri Dervişin qeydləri filmi var. Həmin filmdə göstərilir ki, nə üçün Azərbaycan xanları Iı, Gülistan sülh ərafəsində birləşə bilmədi. Onlar bir araya gələ bilmədilər. Burada bir xəyanət oldu və bunu Dervişin qeydləri filmində Eldar Quliyev detektiv elementləri ilə açır. Bax bu filmlər mütəmadi şəkildə təbliğ olunmalıdır. Çünki bu insanın birisiz, mən onu şəxsən tanıyırdım. Yaşımızın arasında böyük fərq olmasına baxmayaraq, incəsənət üçün oxuduğum müddətdə Eldar Quliyevin içində bir milli düşüncə var idi. Milli təfəkkür var idi. Baxmayaraq ki Eldar Məhəmmədov Sovet dövründə tərbiyə almışdı, Sovet dövründə çəkmişdi filmlərini, amma o milli insandı. Yəni Azərbaycanlı idi və o Azərbaycanlı, Azərbaycanlı olması da bax o filmlərə birbaşa sirayət eliyib. Ümumiyyətlə Eldar Quliyevin bir sıra tanınmış, məşhur filmləri vardı, amma bayaq özün də qeyd etdin ki, Bir canıb şəhərində filmi ə, biraz fərqləndi, daha çox deyək ki, onun vizit kartı oldu. Ə, həm də ki, bir inqilab etdi bəli, bu sahədə. Bəli. Həli. Ümumiyyətlə bununla bağlı necə düşünürsüz? İnqilab bilirsiniz necə? Bax mən deyim, inqilab necə olur? Məsələn 60-cı illərə qədər Azərbaycan kinosunda ümumiyyətlə bütün ədəbiyyatda bir formalizm var idi. Hə. Və kino də elə idi ki, əvvəlcə hadisələr ədəbiyyata gəlir əslində, sonra kinoya keçir bütün hallarda. 60-cı illər nəslini götürdükdə 60-cı illərdə Azərbaycan ekranında bir yenilik lazımdı. Çünki baxın, e, Fransa da yeni dalğa başlamışdı, İtaliyada yeni realizm başlamışdı. Bunlar artıq dillər əzbəri idi və e, Sovet kinosunda da yenilənmələr olmalı idi. Azərbaycan kinoosu, mən həmişə bunu demişəm, e, Sovet dövründə daha cəsarətli idi. Bax bayaq qeyd etdiyim kimi, Sovet dövründə azad fikir nümayiş etdirməsi. Təsəvvür elyin ki, Eldar Quliyevin filmi o qədər e, belə deyək də çəsarətli idi ki bir canlı şəhərində bu filmi buraxmadılar ekrana. Bu filmi e, təxminən 1 ilə yaxın saxladılar və bizim ulu öndərimiz, ümummilli liderimiz Heydər Əliyev e, hakimiyyətə gələndən sonra bu filmi, yəni birinci katib olduqdan sonra bu filmdən maraqlanır və o filmin ekrana e, ekrana çıxmasına vəsiqə verir, yəni tapşırır. Nə üçün? Çünki özü baxır filmə və bahandan sonra bildirir ki, bu film ekrana çıxmalıdır. Yeri gəlmişkən Eldar müəllim də sonuncu müsahibəsində elə bunu demişdi ki, Eldar Gul Eldar Guliyev ya ta ki başqa bizim rejissorlar fərqi yoxdu da, film çəkəndə mütləq şəkildə ona Heydər Əliyev şəxsən baxırdı. Baxırdı və onun o filmin ekrana çıxmasını bir növ necə deyim, ilk çıxmasının təminatçısı olurdu. Bəyənmədiyi film haqqında heç nə demirdi, amma bəyəndiyi filmi tərifliyirdi və onu şəxsən təsvir edirdi ki, bu film təbliğ olunsun. Və görürsüz təbliğat əsas bir şeydir. Bu filmdə Azərbaycan kinosunda bəli, inqilab etdi, düşüncə tərzi, danışıq tərzi, həmişə biz paftalı danışıqlar eşitmişik filmlərdə buna qədər daha çox əmək qəhrəmanlarını görmüşük, daha çox sosialist, ə, ə, demək, sosialist realizmin qəhrəmanlarını görmüşük, amma bu filmdə sosialist realizmi yoxdur. Bu filmdə sırf insani münasibətlər var. Bir məhəllədə yaşayan insanlar, yəni onlar ə e, belə deyək. E, Birisiz var Sovet dövründən fərqli cəhət nə idi? E, sovet dövrü hər şeyə ümumi yanaşırdı, kollektiv şəkildə yanaşırdı. Və o kollektivdə də fərdlərin e, tələbatı, fərdlərin münasibəti nəzərə alınmırdı. Və Eldar Quliyev ilk dəfə olaraq təbii ki, ssenaridən, Üsman Bayramovun ssenarisidir bu. Ssenaridən irəli gələrək Eldar Quliyev faktiki olaraq fərdlərin e, daxili aləmini ortaya qoyur. Başa düşürsüz? Kollektiv cəmiyyətdə fərdiyyət ortaya çıxır. Sovet dövründə fərdiyyətə icazə yox idi. Sovet dövründə hər şey kollektiv şəkildə olmalı idi. Amma burda artıq fərdlərin mühar müharibəsindən söhbət gedir. Fərdlərin mübarizəsindən söhbət gedir. Bax bu film ona görə də böyük bir ə, inqilab etdi Azərbaycan kinoısında və mən digər bütün Sovet İttifaqının kinoısında. Camran, Evdərquliyev həm də bilirsiniz ki, gənclərlə işləyirdi. Ümidlə irsini ötürə bildim gənclərə. Baxın, ə, müsahibə verəndə, elə o müsahibəsində mən ondan soruşdum ki, Eldar müəllim, siz Devi studiyasının rəhbəri oldunuz və bir vaxt demişdiniz ki, burada ümidverici gənclər var. Söhbət təxminən 90-cı illərə gedir. İndi necədir vəziyyət? Yəni indi bu gündən baxanda keçmişə nəyə görə bilərsiz? Eldar müəllim çox maraqlı bir şey dedi və etiraf idi bu. Dedi ki, mən deyirdim uşaqlar işləsin. Yəni o uşaqlar artıq böyüyüblər, Azərbaycan kinoasında da çatışırlar. Amma çox təəssüf ki, mən dediklərimin hamısı heç də olmadı. Yəni Eldar müəllim etiraf etdi ki, onun e, qoymaq istədiyi bir yol, bir xətt tam sona qədər gedilmədir. Və Eldar müəllim 1987-ci ildə Debut eksperimental yaradıcılıq studiyasını yaratdı gənclər üçün. Həmin studiya Azərbaycanda çoxlu sayda gənc rejissorlar yetişdirirdi. Amma Eldar müəminin qiyməti təbii ki, əsas idi və bu studiyada 2020-ci ildə rebrendinq oldu Mədəniyyət Nazirliyi tərəfindən. İndi orada yeni rəhbərlik var. Çox böyük işlərə, uğurlara imza atırlar. Yeni belə deyək, konsepsiya ortaya qoyulub ki, Debut nədir? Debut gənclərin ilk növbədə yaradıcılığıdır. Və və gənclər də kinoya gələndə hər şey təhsildən başlamaq Pa bu son vaxtlar debütdə baş verən proseslər də əlbəttə ki çox sevindiricidir. Amma bütün hallarda burada Eldar Məəminin bir necə deyim, xətti var. Bütün hallarda burada Eldar Məəminin hə. 24 belə də 34 il bundan qabaq qoyduğu xətt bu gün də gedir, sadəcə özünün müasir formasında. Nə deyə bilmək olar? Biz, yəni yenə deyirəm, mədəniyyətimizin bir sütununu itirdik. Mədəniyyətimizin beyin mərkəzini itirdik. Mədəniyyətimizin dəyərini itirdik. Hər halda onun filmləri yaşayacaq çünki o özündən sonra da sonrakı nəsilləri də yetişdirmək üçün filmlər e, ki çəkib, o filmlər mütləq təbliğ olunmalıdır ki, ordakı fikirlər çünki ordakı fikirlər müasir fikirlərdir, onu da deyim. O fikirlər köhnəlməyib. Bir canlı şəhərində də, Babəkdə də, Gümüşköl əfsanəsində də, nə bilim Təhribatda da, e, digər filmlərdə də, yəni bu, bunlar mütləq şəkildə cəmiyyətə açıq olmalıdır və insanlar buna maraq göstərməlidir ki, Eldar Quliyev Kim olub və biz kimi itirmişik? Biz hansı böyük, nəhəng rejissorumuzu itirmişik? Təşəkkür edirəm Kamran, məlumat verdiyiz tamaşaçılarımıza bununla bağlı. Minnətdaram sizə. Da. Biz Real Televiziyasının əməkdaşı Kamran Qasımovla birlikdə dünən dünyasını dəyişən Eldar Quliyevinin yaradıcılığına nəzər saldıq. Sağ olun.